Herkese selam, kanalıma hoş geldiniz. Bugün sizinle birlikte yeni resimle bağlı bir video çekirəm. Eğer geçen videomu da izlemişsinizsə, orada bir izleyicimiz yazmışdı ki, resimle bağlı videolar çeksinler, çok şad olaram. Ve ben de bugün istedim ki, resim çekerken boyalardan necə farklı tonlar elde edirik, bunu sizinle paylaşım. Ve bildiğiniz gibi, eğer profesyonel bir şekilde resimle məşğul olmuşsunuzsa, yəqin ki, her biriniz sadə boya paletlerinden istifadə edirsiniz. Ve bu boya dəstlərinin içerisinde demek olar ki, sadece esas renkler yerleşir. Diğer renk çalarlarından istifadə etmək için ise biz mütləq şekilde renkleri özümüz elde etmeyi bu cür şekilde gördüğünüz gibi öğrenmeliyik. Bunun için bize sadece sadə bir boya paleti ve bir de resim fırçalarımız lazımdır. Boyanın növünə qaldıqda isə demək olar ki, üsul ham hər bir boyada eynidir. Sadəcə pigmentləri fərqli olan boyalar var. Bildiyiniz kimi, guaş, sulu boya və yaxud da yağlı boya və yaxud da akrilik əsaslı fərqli boyalardan istifadə edə bilərsiniz. Və mən bugün sizinlə birlikdə guaş boyanı necə fərqli tonlar əldə etdiyimi göstərəcəm. Və əgər bu tərzdə videolar istəyirsinizsə və yaxud da buna bənzər video fikirləriniz varsa, bu videonun altında rəq isminə yaza bilərsiniz və yaxud da Instagram sayfamdan, burada çıkan Instagram sayfamdan mənə göndərə bilərsiniz mesaj vasitəsilə və yaxud da bu hissədə çıxan İbrahimlə Hazırla etiketində olan rəsimlərin altına rəq ismində yaza bilərsiniz. Çox danışmaq istəmirəm. İcazənizlə keçək videomuza, görək bu fərqli tonlarda rəngləri necə əldə edirik.
Gördüğünüz kimi farklı boyalardan istifade ederek farklı renklerin farklı tonlarını bu şekilde elde ettik. Eğer bu tür videoların devamının gelmeyini isterseniz de kanalıma abone olup bildirişleri açsanız ve videomu beğenerek re yazsanız çok şad olurum. Eğer videolarımdan haberdar olmak isterseniz de mutlak bildirişleri açmayı unutmayın. Eğer kanalımızın daha süratle büyümeyini isterseniz de videolarımızı diğer dostlarınızla da paylaşabilirsiniz. Kanalımızdaki diğer meraklı videolara da göz atmayı unutmayın. Gelen videolarda görüşene dek helalik.